Ha bu bezdi. Bak kurdum bezdim daha. Bezdim o sənətlər daşımadı özümdən. 5 nəfər reklam edirlər. Deyirlər ki, qaziləri alnına öpürük. Qazilər belədir, qazilə belədir. Hamısı da məmurun balası 500 millik, 100 millik maşından gəzir. Bir dəmə gedib qazi anasını, şəhid anasını, qazinin qapısını açıb ki, dəfələrlə də qazinin şəklini çəkiblər, videosunu çəkiblər. Bir dənə məmurun balası zəng edib deyib ki, qadanası, bizim namızı qeyrətin qurmağı etmirsən də, bir köməkli bəlkə lazımdırsa gedir. İkinci Qarabağ müharibəsi iştirakçısı Elnur İstəmov Respublika Rehabilitasiya Mərkəzinin qarşısında etiraz aksiyası keçirib. O, əlliliyinin təyin edilməməsi və aylıq müavinət almamasından şikayətçidir. Bildirir ki, bütün sənədləri yerində olmasına baxmayaraq bu problemlə üzləşir və bununla bağlı müraciətləri nəticəsiz olaraq qalır. Təfərrüatlar video reportajda. Mən İstanbul Elnur Hədaroğlu, Asar rayonundan gəlmişəm. İkinci Qarabağ 44 gün vətən müharibəsinin könüllü iştirakçısı döyüşçüyəm. Gördüyünüz kimi, bu bir texnikin qarşısına gəlmək məqsədim idi. Məqsədim ondan ibarətdir ki, mən özüm 44 gün vətən müharibəsində öz könüllü istəyimlə döyüşlərə qatılmışam, döyüşmüşəm. Özüm də ailəliyəm, 2 evladım var. Öz evladını da qoyub getdim torpaq naminə, vətən naminə. Çünki vətən həmişə ana demişik. Bizdə də vətənin oğulları. Mən bura, deməli, axırında bək gəldim fevralın 27-sində. Buradan komissiyadan keçdim. Mənim burada göndərdilər, gözümlə problem olduğum üçün göndərdilər Zərifə Rəyatına göz akademiyə. Oradan da, deməli, martın 3-ündə. 3-ündə girmişəm, martın da 9-unda. Sənədini alan kimi gətmişəm, birbaşa vermişəm burada Dilərə həkimə. Dilərə həkimə vermişəm. Ondan sonra çıxıb getmişəm evimə. Sonra mənə zəng edirlər ki, deyir ki, gərginə komissiya var. Dedilər ki, heç bir sənədlər hamısını verdim, dedilər, heç nə lazım deyil. Burası sadəcə, mənə o maralı gəlir ki, bunların arxasında, bax, bunları qanında verən kimdir ki, bizi, yəni, qaziləridir, şəhid ailəsidir, niyə incidir? Bugün sabahı var. Mən də buradan birbaşa səslənirəm. Azərbaycan Respublikasının Ali Baş Komandan, Canan Prezident İlham Əliyev, və İlham Əliyev canavlarına buradan da birbaşa əsasən başdan olmaqla DTX-ya səslənirəm. Dövlət Təhlükəsizlik Nazirliyi. Eşidin səsimi. Buradan sizə müraciət edirəm. Dövlətliyin təmini edirsiniz. Təhlükəsizlik təmini üçün sizdən xahiş edirəm. Nümayəndələrinizdən nəyi varsa bana nömrəmi buradan təqdim edirəm. 050-529-50-39 adım da Elnordu Asaralı. 2. Qarabağ 44 gün vətən müharibəsi könüllü döyüşçüsü qazıyam. Mən də buradan sizə müraciət etməyin səbəbi nədən ibarətdir? Səbəbi də ondan ibarətdir ki, gördüyünüz kimi, əllərin bərkələr mərkəzi. Bu mərkəzdə artıq mən boğaza yığılmışam. Bələnkini olmaz. Mən bunlara son xəbərdarlıq edirəm. Buradan rəhbərliyi çağıracaq. Rəhbərlik gəlməmiş, burada yüksən edərəm. Odur ki, mən birbaşa buradan bütün dövlət orqanlarından səslənirəm ki, mən anam da özü xəstədir. Özüm də mən xəstəyəm. Artıq gördüyünüz kimi sənət get-gedə üst-üstə artır. Mənim vəziyyətim normal əvəzi getməyin əvəzi daha da ağırlaşır. Onlar mənim vəziyyətimi get-gedə ağırlaşdırırlar. Zərifə Əliyadın bax, eynə yazırlar. Əlilərin Bərpa Mərkəzində bütün dokumentlər vermişəm. Bu da Müdafiə Nazirinin qərarı. Ağır diagnoz. Bu gözü zəif olmuş. Bəzi bu məmurlar, körlər. Gözünüzü açın, baxın. Gözünüzə girsin, baxın. Sizin şərəfsinizi, sizin namusunuzu, sizin qeyrətinizi qurmağa getmişəm mən. Tək öz qeyrət namusum yox. Adam belənçinə hörmətsizlik etməz. Qazilərə qarşı, şəhid anasına, ailəsinə qarşı belə hörmətsizlik etmək olmaz. Buradan dövlət başçısı, Canan Prezident, müraciətimizə eşidin, səsimizə səs verin. Yetər artıq. Artıq yığılmışam ki, boğaza. Olmaz. Nəsə səbəbə görə ki, mənim bu əlliyini yalanlandırsa, nədənsə desin. Həmin məmur kimdirsə, kişidirsə, özünü bir qramba bu vicdanı varsa çıxsın qarşıma, desin ki, mən sənin əlliyini bərpa etmək üçün mançılı törədirəm. O gəlsin, mənlə üz-üzə qalsın, söhbətini etsin. Amma çünki başı üçün deyil. Başı üçün deyil, eləyə bilməz. Çünki niyə görə? Vicdanı yoxdur. Biz, çünki ellərin var, namusu gərək qorunmağına canından keçmişik. Ayıb olsun. Amma bizim bu haqqımızı kəsənlərə haqqımı haram edirəm. Halal olsun. Yalandan sonra 5-ini reklam edirlər ki, biz evlə təmin etdik, mənzillə təmin etdik, nələ təmin etdik. Mən daha kirayədə pul vermədən bezmişəm. Nazirin balası deyirəm, deputatın balası deyirəm, adı kasıb balası. Torpaqları alanlar da kasıbların qanını alırdı. Hamısı məmurun balasından yox. Hamısı məmurun balasınsa 100 millik, 50 millik maşının altında gedib gəlmək keyf elədi. Amma biz isə canımızdan vaxtında keçdik torpağın naminə. Rəhbəri zəhmət olmaq çağırdım, hatı gəlmək boğazı.
Elnur Adar, rəhbəri çağırıram. Zəhmət olmasa gəlin, qəbul edəcəm. Rəhbəri çağırır, demişəm, mənim canım gedər, canım getməyəcək buradan. Gəlin, mən özüm şəxsən səhv. Mən gedir, doldurlar. Mən çatmışam rayona. Çatmışam rayona. Təzədən gələcək bir təkə. Yanına gəldi, gəldim ora. Saatlarla gözlədim. Dedi, komissiyaya ehtiyacı yoxdur. Sən kim çağırır bura? Elə çazı taş çatmışam. Bir tikə çörək yandı, mənə zəng elədi ki, sən komissiyaya çağırır. Gəlin, sizin problemlərlə. Daha demir ki, 380 kilometr Astara rayonundan gəlirəm bura. Gedirəm. Bunun yu pulusu var, maşın pulusu var, kirəsi var. Mən deputatım alası deyirəm. Gəlin, sizin. Hamısınız, bu bəzi o, hazır yeyənlər məmurun alası deyirəm. Bizim şutumuza torpaqları alıb, milyardan da pul cibinə qoyanlar, yastıq əvəzi qoyanlar, o adam deyirəm. 450 kilometrdə mən gəlmişəm Tovuzdan buraya. Gəlin, gəlin, gəlin. Olmaz, buradan Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Nazirliyinə səslənirəm. Bizə qarşı bu hörmətsizliyi yetərli artıq. Hansız da qazi intihar eləyəndə, nəsə eləyəndə deyirsiniz ki, bunu niyə etdirlər? Nazirsiz, nazirliyət mən burada müraciət edirəm. Bərpa edin, dəstək olun, səsimizə səs verin, kömək göstərin. Sizdən artıq dərəcədən xahiş edirəm birinci. İkinci də yetərlidir. Gördüyünüz kimi, mən burada ya qanım gedəcək, ya suyum gedəcək, ikisindən biri gedəcək. Artıq yığılmışam boğaza, bax buradayam, buradayam. Gördüyünüz kimi üstündəki iti quvan kimi. Çünki biz erməniləri torpaqlarımızda iti quvan kimi qurmuşum. Çünki mən bununla daşınmaqda canında özümə fəxr edirəm, gurur hissi duyuram. Amma bizi gururumuzdan, fəxrimizdən salmasınlar. Bizi fərqdən salan, o, çünki şərəf yoxdur, bir qramı yoxdur. Getsin, özünə bir şərəf kitabı açsın, oxusun. Özünə bir şərəf kitabı açsın ki, gör ki, şərəf nədir, obusu nədir, burusu nədir. Amma bugün sabahı var, keşk yerə Ermənistan girsəydi, həmin bizim bu haqqımızı itirən, haqqımızı yiyən, gələk erməni qalının qarşısında oturardı, komanda verərdi ona. Çünki günah bizdədir. Günah əsasən məndədir. Mən öz könlünüzün müharibələr yazdım, getdim. Dedim, vətən sağ olsun. Amma vətənə sağlığının daya, sağlamını itirmişəm. Vəziyyətim istəşir, daha da vəziyyətim ağlaşır. Zərif Əli adından cavab, rəyin cavabı. Müdafiə Nazirinin, Balkinikanın qərarı, ağır diaqnoz. Bir dənə problem mənə üçün yaradan, bu əllərin bərpa mərkəzi Vitek, bir də əmək ahalı, Sosial Nazirin, nizamdakı Müdafiə Nazirinin oranın nümayəndələridirsə, kimsə zəng eləyir, deyir ki, səni Vitek çağırır. Gəlirəm Vitekə, Vitek deyir ki, mən səni çağırmamışam. Bizlə tenis oynayırlar. Bizlə tenis oynayırlar, bizlə oyun oynayırlar. O, müharibə dövründə oyun oynayardı, biz onları qatardı qabağınıza, dedim gedin oynayın orada. At çapının özünçü, oynayın, kef eləyin. Görməyəcə oynayardı. Müharibə qutarında bitəndən sonra olmaz, hörmətsizlik edəmək olmaz. Mən haqqımı tələb edirəm, aksiya yaratmıram, terrorluq eləmirəm, qumdamın izini eləmirəm, uğursunu eləmirəm, öz haqqımı tələb edirəm. Haqqımın borcudur. Dövlət prezident başçısı deyilib ki, qazilərin, şəhidlərin haqqı yerdə qalmayacaq. Ola bizim öz yaxın adamımızdır, əzizlərimizdir. Onların hər bir problemindən həll edin. Baxın, canan prezident, səslənirəm sizə. O dediyiniz onun məmurlara bir qram içməzə vicdan verin. Bir qram da vicdana gəlsinlər. Çünki tək öz namus qeyrətim yox. Bütün Avropanın, bütün Azərbaycanlılar xaricdə olsun, burada olsun, fərqi yoxdur. Turban namına getmişsə, bütün hər kəsin namusu bu qeyrəti qurmaq etmişik. Tək mənim namus qeyrətim deyil. Mən gəlsəm, öz Astara rayonu qoruyacağım. Mən torbağım buradır, yaşadığım buradır. Mən torbağım buradır. Amma ümumi Azərbaycan borcudur. Yoxsa bütün bu torbaqların hamısını alan kasıbın qanını alırdı. Qarının qanından yox. Çünki o baxır gözümüzə, o qoyun kimi zirli baxır siz məmurlar. O bizi bugünə salan məmurlar. Onu düşünün ki, Allah bir gün dövr eləyər, bayaq dediyin kimi. Bu qırdığınız ürəyə bir gün yolunuz düşəcək. Onlar düşsünlər burada mənə cavab versinlərsə gələr. Mən artıq yorulmuyam. Mən deyirəm ki, şeydə, Amerikadan gəlmirəm, yoxsa A3 tərəyəndən gəlmirəm. Mən burada nazirin balası deyirəm. Ya bezdim də getmək gəlir. Bax, əsadan sonra. İstəmirəm, böyük sən olsun. Mən bunları çağırmağına deyirsiniz ki, məcburi çağırıram ki, çünki sübut etmə olmur. Bax, bu bezdim. Bax, burdan bezdim də. Bezdim o sənətlər daşımadı özümdən. Beş nəfər reklam edirlər, deyirlər ki, qaziləri alnına öpürük, qazilər belədir, qazilər belədir. Hamısı da məmurun balası 500 millik, 100 millik maşından gəzir. Bir dəmə gedib qazi anasını, şəhid anasını, qazinin qapısını açıb ki, dəfələrlə də qazinin şəhidini çəkiblər, videosunu çəkiblər. Bir dənə məmurun balası zəng edib, deyib ki, qadanası, bizim namusu qeyrətin qurmağı etmirsən də, bir köməkli bəlkə lazımdır, deyir. Olmur. Amma beləncə nəsə görürəm ki,
Memurun balası görürüm ki bardan, kafede, diskotika, zaten ora bura. Anca bak böyle şeyler pul kaçtı. O kaçtadı pulları. Eşim azı 5'i 10'unu koysundur ağa. Desin ki gel şehit anası, Allah rahmet eylesin. Senin oğlun bizim namusun gayretini kurmak için getirdi. Gazi kardeş gel Allah şefa versin. Neyse ihtiyacım varsa kardeşik. Çünkü burada vicdan yoktu. 9 Mart'a gelmişim, gördüğünüz gibi bu Eller Bərpa Mərkəzində vermişim, çıkıp gitmişim. Üstünden bir ay keçir, sonra mənim deyilsin komissiya. Dedim, ne komissiya? Sonra gelmiş soruştu, səbəb nədir? Buradaki bu xanım dedi ki, kardeş sizə Zərfəli adına şey göndermişdi. Göndəriş cavabı. O göndəriş cavabı verməmişsi. Dedim, ne cavabı? 9 Mart'ta vermişim ben. Adın soyadını bilirsiniz? Yox, o adı Dilara'dır, həkim diyor ona. Siz səlahiyyətli şəxslə görüşmək istəmirsiniz? Salahattin şahsa, bu kapı varsa, bu kapı, bu türkü mesela bu türme değil ki, Eller Bərpa Mərkəzi, çıksın bir cevap versin de. Kapı sizin yüzünüzü açıqdık. Pandemiya dövründe maska olmayan da, kardeş, vatan da, sanatın, güc balın da sanat yazıbsa, o cərmələr tez yazdılar, onu tez yazdılar, bir tane Eller Bərpası nədir ki? Ama bizim haqqımızı itirəndə bizim onun balaları da, onun doğmaları da, əzizləri də, yaxınları da, birinci unutmasın ki, bu torbaq, hər kəsindir, həm anamızdır, həm bacımızdır, həm qardaşımızdır, bizim qeyrədimizdir. Biz qeyrədin namusu qurmağa getmişiksə, qaldıqlar namusu qeyrədinə. Biz bu hala salar. Çünki biz bu hala salan vicdanı yoxdur, namusu yoxdur. Gedirəm aeroporta, bilet alıram Azərbaycanın başını baş... Yəni ki, kitabımı bıraxıram. Bak gördünüz kimi, mənim burada xarici pasportum almışam. Bu da sənədlərim hazır. Çünki mən artık yorulmuşam. Azərbaycandakı qazilərə, şəhid analara hörmət qalmır. Hörmətsiz gəlir. Gördünüz ki, o kadar şəxs var. Hamısı millətdir. Siz də gəlmişsiniz. Kim şəhid xalasıdır, kim şəhid atasıdır. Nə övladım var, nə evim var, təhmə bir qadınam, nə yoldaşım var, heç nəyim, evim də yox. Sizin də kəsilib pensiya? Bəli, kəsilir. Mənə deyil, get, şey, imtina gəlir ki, get malizə elətdir. Yaxşı, razıyam, nəyinə elətdirəcəm imtina gəlir, verirsən ha üstümə. Yoxlatır da, hər rayonun, hər kəndin öz nümayəndəsini saldırsın, yoxlatırsın da. Dövlət təhlükəsizliyi zəng eləyirəm, gəldirə, gəlmədi, mənim burada meydan aparsın da, cavab deyib, bax, bütün VİTEK-in nümayəndələri olacaq. Bütün VİTEK-in nümayəndələri olacaq. Mən burada terroristlik eləmək istəmirəm. Yəni ki, Ərəbistan vətəndaşı deyirəm, Azərbaycan vətəndaşıyam. Ermənistan vətəndaşı deyirəm, Azərbaycan vətəndaşıyam. Azərbaycan erməni çoxdur. Özlə, bizim qisasımızı nə üçün alırlar? Dədə baba qisasını. Çünki onların ataların, babaların başına bomba salmışı, dəmir yumruğu vurmuşu. Onlar da sizin yumruğu başımıza vursun, amma unutmasın ki, bizim sayamızda yaşayırlarsa şükür eləsin, naşükür olmasınlar. Mən buradan getməyəcəm. Gözləyəcəm axıra kimi. Rəhbərlik gəlməmiş üçün tərpənin istəyirəm. O bir an gəlsin. Gəlsin. Mən, yəni ki, getmə gəlməklə Allah haqqı deyirəm. Heç kəsə hədə qoxu bilmiş eləmirəm. Mənim də evdə kimi oğlum, iki, bir qızım bir oğlum var. Oğlum da böyüdürəm ki, gələcək üçün, atasının etdiyi bu vətən üçün, canına keçdiyi üçün, onun oğlum da inşallah gələcək. Elə eləməsinlər ki, bəşə oğluma da start qoyum. Hamısı sizə erməni qumdanmizm o adamları da deyir, qaziləri incidin ha. O şərif beynidirət yazın çıxın qarşıma ki, desin ki, tübür mənim üzümə, mənim namus qeyrətim yoxdur. Mən namus qeyrətim qurmağa getmirsə, mənim namusum yox, qeyrətim yoxdur. Desin də, çünki şərəfi yoxdur o adamın. Gəlsin üzümə desin ki, şərəfi yoxdur. Kişidirsə, gəlsin üzümə desin ki, sən... Mənim sənə haqqını kəsmişəm, mən belə sənə bu yolu qura-bara yuvaldıram. Çünki vicdanı yoxdur, haqqı yoxdur onun. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində fəaliyyət göstərən Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən kanalımıza bildirilib. Stat. Astara rayon Pensər kənd sakini Rüstəmov Elnur Eldaroğlu, əlliyinin qiymətləndirilməsi məqsədi ilə 19 aprel 2022-ci il tarixində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə ediləcək. Əyani müayinənin nəticəsinə əsasən şəxsin əlliyi ilə bağlı müvafiq qərar veriləcək. Qeyd edək ki, əlillik təyinatı qanunvericiliklə tənzimlənir, əlillik dərəcəsi əlilliyin və sağlamlıq imkanları məhdudluğunun müəyyən olunması meyarlarına dair əsasnaməyə müvafiq olaraq təyin edilir. Statın sonu.